Choose the correct variant. Doğru variantı seçin. These teachers are cool. Bu müəllimlər çox yaxşıdır, möhtəşəmdir. Düzgün variantımız A variantında qeyd olunmuşdur. Çünki işarə əvəzliyimiz these-dən sonra cəmsim tələb olunur. Teachers cəmdə, xəbərimiz də cəmdə verildiyi üçün uzlaşmalar doğru hesab edilir. B variantında these teachers is cool. Burada xəbərimizin uzlaşması doğru deyil. Çünki these teachers cəm sayıldığı üçün mübtədə bu müəllimlər və təbii ki, xəbərimiz də cəmdə olmalıdır. Daha sonra C variantında this teacher is cool qeyd olunmuşdur. This işarə əvəzliyindən sonra cəmsim və cəm xəbər tələb olunduğu üçün uzlaşmamız yanlış qeyd olunub. Daha sonra D variantında these teachers are cool. This işarə əvəzliyindən sonra təkisim tələb olunur. Ancaq teachers cəm, xəbər də cəm qeyd olunduğu üçün yanlışdır. Və Y variantında this teacher are cool. This teacher ifadəsi mübtədə funksiyasında təkdədir. Mübtədə tək olduğu üçün xəbərimiz də tək olmalı idi. Ancaq are yazıldığı üçün yanlış götürülür. Doğru cavabımız A variantıdır.